Azərbaycan ərazisinin əlində silah, qanunsuz yollarla keçən və burada terror fəaliyyəti göstərən ermənilərin təhvil verilərək əvəzinə minalı ərazilərimizin xəritələrini almaq ölkə siyasətinin, diplomatiyasının uğuru salim aldı. Çünki bu dəyişim variantı olmasaydı, Ermənistan tərəfi heç bir halda həmin xəritələri verməyəcəkdi. Bu sözləri Real TV açıqlamasında Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu deyib. O bildirib ki, bunu özləri də bəyan etmişdi və belə bir xəritənin olmasını inkar edirdilər. Heç bir vasitəçi dövlət, heç bir missiya terrorist Ermənistanı, insanlıq düşməni olan bir rejimi razı sala bilməzdi və bilmirdi ki, bu xəritələr Azərbaycana verilsin. Nəhayətdə Azərbaycan ikinci dəfədir ki, bu taktika ilə minalanmış ərazilərin minalardan təmizlənməsi üçün oranın xəritəsini əldə edə bildi. Bu, yüz minlərlə minalar deməkdir, bu minlərlə insan həyatının xilas olunması deməkdir. Bu baxımdan Azərbaycanın mövqeyi doğrudur, lakin burada bir nüans da var. Erməni terroristləri Azərbaycan məhkəmələri tərəfindən mühakimə olunur, onlara bu və ya başqa şəkildə cəza verilir, yaxud da mühakimə prosesinin hansısa bir mərhələsində onlar Ermənistana təhvil verilir. Rauf Arifoğlunun sözlərinə görə bununla da bütün dünyaya, xüsusən də erməni gənclərinə, Ermənistan hakimiyyətinə və cəmiyyətinə mesaj verilir ki, Azərbaycan öz ərazisində baş verən hər hansı qanunsuz hərəkəti öz qanunları ilə mühakimə edəcək və cəzalandıracaq. Aylarla, hətta lazım olsa illərlə bu hərəkəti törədən hər bir kəsi cəzaevində, həbsxanalarda saxlayacaq və bütün dünya gəlsə belə Azərbaycanın dövlət maraqlarına uyğun olan hər hansı bir gəlişmə baş verməzə onu geriyə təhvil verməyəcək. Və hesab edirəm ki, Azərbaycan bununla həm də dövlətçilik ənənəsi ortaya qoymuş olur. Bir sözlə Azərbaycanın xəritələr hesabına mühakimə altında olan yaxud artıq mühakimə olunmuş terroristlərin Ermənistana təhvil verilməsi taktikası doğru addımdır. Bu həyat qurtarır, bu savaşın növbəti mərhələsinin Azərbaycanın xeyrinə baş verməsi deməkdir və Ermənistanı da güzəştə və konstruktivliyə vadar etmək anlamına gəlir. Politoloq Elxan Şahinoğlu isə minalanmış ərazilərin xəritələrinin əldə olunmasının Qarabağa qayıdışı, eyni zamanda inşaat və yenidən qurma işlərini sürətləndirəcəyini qeyd edib. Bildirib ki, dövlət olaraq başlıca məqsəd azərbaycanlı soydaşlarımızı həmin bölgələrə köçürməkdir. Bu da erməni separatizminə böyük zərb olacaq. Onlar nəyə görə vaxtilə torpaqlarımızın böyük hissəsini işğal etdilər ki, ətraflarında Azərbaycanlı yaşamasın, özlərini dırnaqarası təhlükəsiz mühitdə hiss etsinlər. Bu məqamı ortadan biz qaldırmalıyıq. Bunun üçün də gərək inşaat işləri sürətlənə və köçü biz sürətlə həyata keçirək. Amma bundan öncə minalanmış əraziləri biz gərək xəritələrini əldə edək ki, o minalanmış əraziləri təmizləyək. Mən düşünürəm ki, bu xəritələrin əldə olunması bu prosesi daha da sürətləndirəcək. Ola bilsin, qarşı tərəfin əlində də başqa xəritələr də var. Ona görə bizim əlimizdə də hələ erməni departamentlərinin bir hissəsi var və onların məhkəmələri gedir. Amma kimi ki, dəyişmək mümkündür, bu prosesi biz davam etdirməliyik. İkinci dəfə də artıq bu, biz belə bir dəyişdiririk diversantları xəritəyə və nə qədər mümkündür bütün xəritələri biz əldə etməyə çalışmalıyıq ki, yenə də təkrarlayım, öz hədəflərimizə çata bilək. Bununla da Azərbaycan erməni hərbi əsirləri hesabına mina xəritələrini təhvil alaraq düşmən üzərində növbəti diplomatik uğura imza atmış olur.